Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aparıcı Samir Bayramlı sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Olay yazır ki, Samir yasda başına gələn hadisəni izləyiciləri ilə də bölüşüb. O, Instagramın hekayələr bölməsində bunları qeyd edib. O gün yasdayım və molla müəllim iclat edircəsinə mikrofona ancaq qışqırdı. Sonra nəsə dedi, yəqin ki, Quran oxudu. Sonra durdu ayağa, fikrini şeirlə bitirdi. Bəli, bəli, şeirlə. Şeir əzizimlə deyərək başladı və şeytan torbasını dikdi ilə bitdi. Şeirin nəyə desəniz adiyyatı vardı, bircə yasa yox. Əməlli başlı 3-4 bənd şeir dedi molla. Molla molla deyil, masabəyi idi maşallah. Sonra telefonunu aldı əlinə, deyəsən TikTok-a girdi. Bu arada bu mollalar haradan gəlir, harada öyrənir, kim icazə verir, kim nəzarət edir.